Bərabərliyin nə olduğunu hamımız bilirik. Məsələn, 1 üstəgəl 1 bərabərdir 2. Bərabərlikdən sonra riyazi ifadənin cavabı gəlir. Burada 1 üstəgəl 1 ifadənin özü. Bərabərlikdən sonra gələn qiymət isə cavabdır. Bərabərlik işarəsi bir-birinə bərabər olan ifadələri göstərmək üçün də istifadə olunur. Yəni, 1 üstəgəl 1 bərabərdir 2 ifadəsində bərabərliyin sol tərəfində olan 1 üstəgəl 1 ifadəsi ilə sağ tərəfində olan 2 bərabərdir. Bu bərabərliyi 2 bərabərdir 1 üstəgəl 1 kimi də yazmaq olar. Çünki hər iki tərəf bir-birinə bərabərdir. 2 bərabərdir 2 kimi də yaza bilərik. 1 üstəgəl 1 bərabərdir 1 üstəgəl 1. Və yaxud 1 üstəgəl 1 çıx 1 bərabərdir 3 çıx 2 kimi də yazmaq olar. Bərabərliyin hər iki tərəfində bir qiymətini alırıq. Deməli, hər iki tərəf eyni qiymət alır. İndi isə gəlin, başqa müqayisə üsullarına baxaq. Hər iki tərəfdə eyni qiymət aldıqda bərabərlik işarəsi istifadə olunur. Bəs, iki müxtəlif qiymətlər aldıqda hansı işarələri işlətməliyik? Məsələn, 1 və 3 ədədlərini müqayisə edək. Bu ədədlər bərabər deyil. Belə ifadələri bərabərsizlik işarələrinin köməyi ilə yazmalıyıq. Yəni, 3 1-ə bərabər deyil. Gəlin, hansı ədədin böyük, hansının kiçik olduğuna baxaq. Bu halda, böyük ədədi aydın ifadə etmək üçün bizə bir simvol lazımdır. Bu simvol böyükdür işarəsidir və belə yazılır. İfadəni belə oxuyuruq. 3 böyükdür 1-dən. Bu işarənin açıq tərəfi böyük qiymətə tərəf qoyulur. İşarənin bu hissəsi böyük tərəfdir. Bu hissə kiçik, bu hissə isə böyükdür. İfadəni yenidən oxuyaq. Üç böyükdür birdən. Bərabərsizlikdə həm ədəd, həm də ifadələr yazıla bilər. Məsələn, 1 üstəgəl 1 üstəgəl 1 böyükdür birdən. Bu ifadə də bərabərsizlikdir. Gəlin, 5 və 19-u müqayisə edək. Bu halda böyükdür işarəsini işlədə bilmərik, çünki 5 ədədi 19-dan böyük deyil. Onlar bərabər də deyil. Gəlin görək, hansı tərəf böyük, hansı tərəf isə kiçikdir. Sözlərlə ifadə etsək, deyərik ki, 5 ədədi 19-dan kiçikdir. Sözlərlə yazaq. 5 kiçikdir 19-dan. İndi isə kiçikdir sözünü işarə ilə göstərək. Bu, böyükdür işarəsidir. Gəlin bunu 180 dərəcə fırladaq. Bayaq dediyimiz kimi, açıq tərəf böyük qiymət tərəfə qoyulur. 5 kiçik qiymət olduğundan balaca tərəfi bu hissəyə qoyaq. Açıq tərəfi isə 19-a tərəf qoyaq. Beləliklə, 5 ədədi 19 ədədindən kiçikdir. Başqa cür yazsaq, 1 üstəgəl 1 ifadəsi kiçikdir, 1 üstəgəl 1 üstəgəl 1 ifadəsindən. Bərabərsizliyi yenidən oxuyaq. 1 üstəgəl 1 kiçikdir, 1 üstəgəl 1 üstəgəl 1. Bu işarə kiçikdir işarəsidir.